mənim əslində çox xırda gördüyüm. Bakı Mühəndisliyi Universitetində Lənkəran rayonunun ucqar kəndlərindən birində Gəciran kənd orta məktəbində tarix dərsini replə deyərək sosial şəbəkələrdə məşhurlaşan müəllim Həbib Əlizadə ilə görüş keçirilib. Gənc Müəllimlər Dərnəyinin təşkilatçılığı ilə keçirilən görüşdə orta məktəbdəki tətildən istifadə edərək tələbələrin dəvətini qəbul edib, Lənkərandan gələn Həbib müəllim valideynlərin və müəllimlərin şagirdə olan münasibətindən danışıb. Fikirlərində qeyd edib ki, şagirdə münasibətdə cəza və tərtib etmə üsullarından istifadə etməmək, əvəzində isə onlara məsuliyyət duyğusunu aşılamaq lazımdır. Dərsin tədrisi üçün yaş qruplarına uyğun metodlardan istifadə etdiyini deyən müəllim, aşağı sinif şagirdlərinə dərsi mənimsətmək üçün əyləncədən istifadənin effektini gördüyünü vurğulayıb. Onun şagirdləri ilə təşkil etdiyi sosial fəaliyyətləri sosial şəbəkələrdə paylaşması, ölkə ictimaiyyətində özü ilə yanaşı müəllim peşəsinə olan sevgisini artırıb. Bugün bir çox pedaqoji ixtisaslarda təhsil alan tələbələr həvəslə universiteti bitirib, onun kimi kənd məktəbində müəllimlik edəcəyi günü səbirsizliklə gözləyir. Həbib Əlizadə çıxışından sonra universitetin müəllim və tələbələrinin suallarını cavablandırıb. Bənövşə Əliyeva, Fuad Şərbətov, ETV Xəbər.